bazarında 24 ildən artıq müddətdə fəaliyyət göstərən NBC Bankın Şəki filialından bütün növ təcili pul köçürmə sistemindən istifadə edən müştərilərinə möhtəşəm kampaniya. Xanım, bir dəqiqə. Kuponunuz qaldı. İndi siz ən yüksək kurslarla təcili pul köçürmə xidmətlərimizdən faydalanmaqla yanaşı, Ekonom Market-ə pulsuz alış-veriş kuponu da qazanacaqsınız. NBC Bank hər zaman yanınızda. Bu dəfə yaşamaq gözəldir də. Dünyanın kabusuna çevrilən xərçəngin gözdə necə yaranmasına danışacağıq. Gözdə yaranan xərçəngin müalicəsi varmı? Statistik göstəricilərə görə, gözün xərçəng xəstəlikləri arasında ən çox rast gəlinəni göz almasının bədxasəli şüşüdür. Müalicə profilaktikasından Akademik Zərif Əliyev adına Oftalmoloji Mərkəzinin oftalmonkoloqu Ruhəngiz Babayevə danışacaq. Studiyada çox önəmli mövzu müzakirə edəcəyik. Bəsit yanaşmayın. Hər vaxtınız xeyir olsun. Yaşamaq gözəldir izləyirsiniz Ayrbənin canlı yayımında. Biz bu gün də qonaqlarımızı dəvət edəcəyik və onlarla müzakirə başlayacaq bir neçə saniyədən sonra. Çox önəmli və çox ciddi bir problem. Əslində, çox eşitmədiyiniz eyni zamanda bir problem. Gözdə olan xərçəng problemləri, gözdə olan şüşlər, törəmələr, bunların ardından qaldırılması. İlk müzakirə mövzumuz budur. Anonsda da izlədiyiniz kimi. Qonağımızı dəvət edəcəyik bir neçə saniyədən studiyaya. Oynan müzakirəmiz olacaq. Siz suallarınızı verə bilərsiniz 012-585-3515 nömrəsinə. Oftalmonkoloq Ruhəngiz Balayeva Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini bitirib. Milli Onkologiya Mərkəzində onkologiya üzrə internatura, Tibb Universitetinin oftalmologiya kafedrasında ordinaturanı bitirib. Rusiya Tibb Akademiyasında, Helmholtz adına göz xəstəlikləri institutunda və İstanbul Çap Universitetində oftalmonkologiya üzrə ixtisaslaşma kurslarından keçib. 12 ildir bu sahədə çalışır, çoxsaylı konfranslarda iştirak edib. Yerli və xarici jurnallarda məqalələr çap olunub. Hazırda Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzində Oftalmonkologiya şöbəsinin rəhbəridir. Hoş geldiniz. Sərvatınız xeyir olsun. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Yaxşı. Ruhəngiz xanım, Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzinin, Akademik Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzinin Gəncədə bir nümayəndəliyi var. Bəli. Burada çalışır. Bəli. Və belə deyək də, burada gözlə bağlı bir çox problem siz həll edirsiniz. Eyni zamanda da ümumiyyətlə sizin sırf fəaliyyətiniz gözdə olan törəmələr, şüşlər, bəli, gözdə olan belə deyək də, onkoloji problemlərin aradan qaldırılması, üzə çıxarılması, müayinəsi, müalicəsi bu yöndədir, eləmi? Bəli. Aha. Yaxşı, o gözdə, məsələn, onkoloji problemləri, şüşləri falan başqa nahiyələrdə çox eşitmişik, amma gözdə sanki belə deyək də, o qədər də məşhur deyil. Əslində, bu çox yayılmış bir fikirdir və hətta xəstələr bizə müraciət edəndə ilk dəfə biz onlara bu diaqnozu qoyanda onlar çox təəccüb edirlər və deyirlər ki, mümkündürmü ki, gözdə belə bir xəstəlik yaransın. Göz bütün orqanizmin bir hissəsidir, bütövlükdə olan orqanizmin bir hissəsidir. Təbii, bir parçadır, bir hissədir. Və orada əslində çox kiçik olsa da bəlkə insan orqanizmin ən mürəkkəb bir orqanıdır. Ən zərif. Ən zərif və ən mürəkkəb. Və burada mürəkkəblik ondadır ki, burada fərqli toxumalar var. Və o toxumalarda hər hansı xoş xassəli və bəd xassəli törəmələrin inkişafı mümkündür. Yəni, digər orqanizmin, digər nahiyələrindən necə ki, belə hüceyrələr var, yayılır, çoxalır, böyüyür, neynəyir, gözdə də bunun olması əslində normal bir şeydir. Sadəcə olaraq, məsələn, amma bir soru keçirsək ki, gözün xərçəngi, belə bir şey eşitmişsinizmi, insanlar deyəcəklər ki, gözün xərçəngi nədir, gözdə xərçəngi olarmı? Yəni, o qədər də belə deyək, insanlar arasında məşhur, ya da bilmiyim, bəlkə də var, eşitməmişik biz. Mən bunu sırf hələ ki, bu sahədə olan marifləndirmənin aşağı olmağınla bağlayardım. Çünki bildiyiniz kimi 21-ci əsrdə onkoloji xəstəliklərin artımı müşahidə olunur. Hı hı. Bütün orqanizmdə. Təbii. Və biz əvvəl eşitmədiyimiz diaqnozları indi daha tez-tez eşidirik. Bəlkə bu bir başqa məsələdən qaynaqlanır. Məsələn, bayaq insanlar hansısa problemi yaşayırdılar, bəli, o problem üzə çıxmırdı, yəni o problem araşdırılmamışdı. Bəli. Yəni, heç bilinmirdi ki, o niyə dünyasını dəyişir. Bir-iki dənə məşhur xəstəlik var idi ki, məba, nəyəsə bir iki şey, nəyəsə olanda onları birinə bağlayırdılar. Orta əsrlərdə, ondan sonra nə bilim, bu yeni dövrə çatılacaqdı, neyini. Yəni, insanlar bu xəstəlikdən çoxsuna xəbərsiz idilər. Amma indi getdikcə araşdırılır və hər şeyin öz adı qoyulur. Ona görə bəlkə də. Əslində, belə baxsaq,
Oftalmo-onkologiya dediyimiz sahə bu nisbətən cavan bir sahədir. Nəyə görə? Çünki keçən əsrin 50-ci illərində yaranmış bir sahədir. İki böyük sahənin inteqrasiyası nəticəsində, birləşməsi nəticəsində oftalmologiya və onkologiya. Bilirsiniz, oftalmologiya da çox inkişaf edir, onkologiya da çox inkişaf edir və oftalmo-onkoloji xəstəliklərin sayı da artır. Buna bir neçə səbəb var. Niyə? Birinci səbəb ətraf mühitin ekoloji çirklənməsi, siz onu bilirsiniz. Bu, qlobal, ümumdünyəvi bir problemdir. İkinci səbəb insan ömrünün uzanmasıdır. Onda deməli, insan ömrün uzandıqca da daha çox problemlər yaşaya bilir. Və üçüncü səbəb səhiyyənin təşkilinin təkmilləşdirilməsidir. Yəni, bu üzə çıxarılır? Üzə çıxarılır, bəli. Yaxşı, indi maraqlı bir şey var ki, məsələn, bir oftalmoloq gözün hər tərəfini tanıyırsa, bir onkoloq onkoloji problemlərin kökünü bilirsə, oftalmo-onkoloq hər ikisindən bərabər və daha ətraflı bilməlidir. Mütləq bilməlidir. Geniş biliyə sahib olmalıdır. Həm onkoloji biliyə sahib olmalıdır. Həm oftalmoloji biliyə sahib olmalıdır. Peşəkar səviyyəsində, həm oftalmoloji biliyə peşəkar səviyyəsində sahib olmalıdır. Belə mütəxəssislər Azərbaycanda çox deyil, eləmi? Mən onu deyə bilərəm ki, əvvəl də, məsələn, bizim institutun tarixində 2009-cu ildə oftalmo-onkoloji şöbə yaradılmışdı. Yeni. Və o ildən bəri bugünə qədər o şöbə fəaliyyət göstərir. Lakin onu demək olmaz ki, əvvəl oftalmoloqlar bu problemlə məşğul olmayıbdı. Oftalmologiyanın Azərbaycanda çox dərin kökləri var. Sadəcə olaraq bizə qədər olan həkimlər pərakəndə şəkildə, digər oftalmoloji problemlərlə yanaşı bu problemlərdə məşğul olubdu. Artıq yəni son Artıq illərdə bu məsələ sırf ixtisaslaşmış. Siz bilirsiniz ki, Milli Oftalmologiya Mərkəzinin iş qrafiki elə qurulmuşdu ki, burada hər bir xəstəlik üzrə dərin ixtisaslaşma gedir və bu da əhaliyə göstərilən köməyin səviyyəsini artırır. Bizim nəticələrimizi yaxşılaşdırır. Oftalmo-onkologiya da bu qəbildəndir. Artıq oftalmo-onkoloji şöbədə siz digər oftalmoloji problemlərlə məşğul olan mütəxəssisləri görməyəcəksiniz. Sırf bu sahəniz araşdıran, məşğul olan, üzə çıxardan həll edir. İndi maraqlı bir şey var ki, bu eyni zamanda ölkədə ilk dəfə olan bir şeydir ki, Bakıdan kənara da çıxır. Bəli. İlk dəfə. Bu heç vaxt olmuyor bizdə. Yəni, Bakıdan kənarda oftalmo-onkoloji nəyisə bir araşdırmalar, müayinələr, müalicələr falan olmuyor. Bəli. İlk dəfə bunu Gəncədə eləməyə başlamışsınız. Təbriz və Pərviz Səmədov küçələrinin kəşfiyyəsində Gəncədə Milli Oftalmologiya Mərkəzinin bir nümayəndəliyi var və siz orada hal-hazırda fəaliyyət göstərirsiniz. Yeri gəlmişkən müraciət eləmək istəyənlər, mən telefonu da xatırladım. Gəncə nömrələrdir 22 266 63 63 və 051 299 63 63. Bura müraciət edə bilərsiniz. Amma indi insanlara bir maraqlı məsələ var. Bəli. Gözdə olan şiş özünü necə bildirir, doktor? Gözdə olan şiş özünü çox fərqli bildirə bilər. Çünki göz görmə orqanının hər bir hissəsində, mən dediyim kimi çox mürəkkəb bir quruluşa malikdir, hər bir hissəsində bu şişlər inkişaf edə bilər. Göz qapaqlarında, göz almasının üstündə, göz almasının içində, göz yuvasında. Məsələn, əgər bu göz qapaqlarında və göz üstündəki olan qışalarda əmələ gəlirsə, biz orada şişlər, törəmələr qeyd olunacaqdır. Əgər göz daxilində inkişaf edirsə, bu xəstəlik birinci növbədə görmənin azalması ilə özünü biruzə verəcək. Əgər göz yuvasında törəmə inkişaf edirsə, bu gözün önə tərəf qabarması ilə müşahidə olunacaqdır. Yəni, necə ki, insanın orqanizminin fərqli nahiyələrində, məsəl üçün, belə deyək də, iç orqanlarda, nə bilim, hansı dəridə və s. və ilə axır, necə ki, bu problemlər fərqli-fərqli yerlərdə olur, fərqli-fərqli hüceyrilərin arasında böyüyür, çoxalır belə şişlər. Gözdə də, gözü də, belə deyək də, çoxlu komponentlərin olduğu, sadəcə olaraq sayısı kiçik olan bir orqan kimi görək və hər komponentin də tərkibində özünü göstərə bilər belə şişlər. Müxtəlif əlamətlərlə özünü bildirə bilər. Müxtəlif əlamətlərin. İndi reklama çıxırıq. Reklamdan sonra dərhal bu müayinə, müalicə, əməliyyatlar bunlardan danışaq olarmı? Təşəkkür edirik. Qısa reklam fasiləsi olacaq. Kimin zəngi olarsa eşitməyə hazırıq.
Benim bizim bugün çok önemli bir mövzumuz var. Çok önemli, çok vacib ve çok gayriadi aslında. Çünkü bu barədə belki de birçoğumuz ilk defa eşitirik. Gözün xərçənginden söhbət gelir, gözün şiş xəstəliklərindən söhbət gelir ve çok değerli bir konağımız var. Azərbaycanda ilk defa Bakıdan kənarda təsəvvür edin ki, belə problemlerin müayenəsi aparılır, müalicəsi aparılır, əməliyyatı aparılır. Və bu sahə üzrə bizimlə Ruhangiz Balayeva danışır hal-hazırda və ona suallarımız çoxdur əslində, vaxtımız da çox azdır. Burada görüntülər üzərinə də danışacağıq ki, bu problem, orada müxtəlif görüntü var, hərəsində müxtəlif nayihəsindədir gözün, yəni birisi qapağındadır, birisi nəyindədir. Yəni, məsələn, hansı yaşda olan bir insan özündə bunu gözləyə bilər? Yəni, əslində, hər bir yaşda, doğulandan ta yaşlanana qədər. Gözün xərçəngi. Ola bilər. Sadəcə onların strukturu başqa cür olur. Məsələn, uşaq yaşlarında bu başqa törəmələr olur. Böyüdükdə bu başqa törəmələr olur. Amma onlar hamısı bədxasəli, yaxuş xasəli ola bilər. Bəzən bizə müraciət edəndə görüntülərdə olacaq. Üzür istəyirəm, gəlin göstərək zəhmət olmasa. Göstərək. Bax, məsələn, burada bu gözün hansında, qapağındadır mı? Göz dibindədir mi? Görsünüz mü? Buyurun. Qapaqda törəmə var. Xəstə bizə müraciət edəndə o bunu xal kimi qiymətləndirirdi. O bunda birdən-birə mi o boyda olur? Xeyr, tədricən. Tədricən böyüyən xal və bizə müraciət edəndə gözündə yaş axma, digər problemlər var idi. Bu nahiyədən irinli ifrazat var idi. Xəstə bizə müraciət edir və deyir ki, gözümdə olan xal tədricən böyüyür. Bunun histoloji adı bazal hüceyrəli xərçəng deməkdir. Bu, bədxasəli bir problem. Bədxasəli bir problemdir, amma sırf bu xərçəng həyat üçün təhlükəsizdir, göz üçün təhlükəlidir. Nəyə görə göz almasını, ətraf toxumanı destruksiya edib sıradan çıxarda bilər. Burada bir yanlış bir fikir də var əhali arasında. Mən ona demək istəyərdim ki, biz xəstəyə başa salanda, ya onun qohumlarına başa salanda ki, əməliyyat etmək lazımdır. Və gözü, insan həyatını xilas etmək lazımdır. Xəstələr deyir, axı buna bıçaq vurulmaz. Adətən istənilən bu şiş xəstəliklərlə bağlı insanlarda belə bir düşünüş və yanaşma var. Bu çox yanlış bir fikirdir. Çox yanlış bir fikirdir. Çünki cərrahiyyə, onkoloji xəstəliklərin müalicəsində əsas duran üsullardan biridir. Adətən digər məsələn mövzuda onkoloqlar danışanda hətta biopsiyanın da insanlar tərəfindən belə qarşılandığını deyirlər ki, ora biopsiya edəndə deyirlər ki, ora nəsə qatmaq olmaz, nəsə vurmaq olmaz, nə eləməz. Bu səhv bir fikirdir. Çünki sadəcə olaraq cərrahi üsulun tətbiqi xəstəliyin mərhələsindən asılıdır. Erkən mərhələdə biz əlbəttə ki, üstünlüyü cərrahi üsula veririk. Və burada müalicənin uğurlu nəticəsi əsasən əməliyyatın radikal aparılmasından asılıdır. Nə deməkdir o? Yəni, törəmə tam sağlam toxuma ilə birlikdə götürülməlidir. Yəni, sərhəddi tam götürülməlidir, götürülməlidir ki, o sonradan orada hansı olmasın, yayılmasın. Elə olduqda, demək, biz bu xəstəyə sitoloji müayinə apardıqdan sonra, diagnoz təsdiqlənəndən sonra xəstəyə cərrahi əməliyyat aparıldı və törəmə götürüldükdən sonra eyni zamanda qapaq tam bərpa olundu. Görürsünüz mü? Qapağın forması tam bərpadır. Yəni, o orada heç nə bildirmir sonra? Heç nə də bildirmir. Görürsünüz, tam qapaq bərpa olunub. Sadəcə onlar belə xəstələr haradasa bir 5 il müddətində həkim nəzarətində olmalıdır. Yəni, onun tezdən yayılmasının izlənilməsi üçün. Sözsüz. Və biz bu vəziyyətdə, bu hallarda tək oftalmoloji müayinələr keçirmirik. Həm də ümumi müayinələr keçirdirik ki, xəstəliyin digər orqanlara sirayət edib etməməyini müəyyənləşdirmək üçün. Aydın, mən bir daha bunu vurulayım. Deməli, elə bir ciddi bir şeydən danışırıq ki, ona bəlkə də əgər sizin gözünüzdə belə bir əlamət varsa, siz ona 100% bəlkə də bir barmanası baxmışsınız. Bu xaldır, bu ət xalıdır, bu nə bilim belə qaraltıdır, nə bilim xoralardır. Nədir. Hə, yəni belə düşünüblər insanlar. Sağalmayan xoralar uzun müddətli müalicə alırlar. Məsələn, hansısa dərmanlarla, məlhəmlərdən istifadə edirlər və problemi daha da dərinləşdirirlər. Amma sən demə, bu qədər əslində gözümüzün önündə olan bir şeydir, sadəcə olaraq nə olduğunu bilmirik. Bilmirik, bəli. Bu da eyni nümunədir. Bu da eynidir. Burada görürsünüz ki, uzun bir müddət zamanı, bir neçə ay ərzində xəstə
alt göz qapağının xorası diaqnozu ilə müalicə alırmış. Məlhəmlərlə, damcılarla bizə müraciət edəndə alt göz qapağının bazal hüceyrəli xərçəngi diaqnozu qoyulmuşdu və xəstə əməliyyat olunmuşdu. Artıq 3 il ərzində xəstədə heç bir residiv yoxdur. Gözü yenidən rahat qıpır, rahat görməsi istifadə edir. Görməsi yerində, qapaq normal yerində və göz almasına heç bir zərər gəlmir. Yetər ki, xəstələrimiz ilkin mərhələlərdə müraciət eləsin. Yəni, bu mühakimə deyil. Bu dərdin əlacı da vardır. Təbii. Sadəcə olaraq, bayaq siz dediyiniz kimi, bu sahədə ola bilsin ki, maarifləndirmənin azlığından heç kimin, valla heç kimin ağına gəlməz ki, gözündə xərçəng olar kiminsə. Həqiqətən də. Bu xəstə gözünə qeyd edir ki, neçə vaxtı pərdə gəlibdir. Bu törəmələr daha təhlükəlidir nəyə görə? Görürsünüz, göz almasının üstündə yerləşib. Və göz daxilinə inkişaf riski daha çoxdur. Əgər göz almasının içinə inkişaf etməyə başlasa, biz bu gözü itirmiş olarıq. Törəmə götürüldü vaxtında, göz alması yerində görməsi normal. Xəstə həm həyatı, həm görməsi xilas olur. Hətta gözün özündə olan, yəni göz almasına söhbət gedir, orada olan şişin də götürülməsi mümkündür. Mümkündür. Bu xərçəng adlandırılsa belə? Xərçəng olsa belə, adlandırılsa yox. Xərçəng olsa belə. Bəli. Bu xəstə çox maraqlı bir xəstədir. Bu xəstə bizim mərkəzə aprel ayında müraciət edib, cavan bir oğlandı. 23 yaşı var. Siz deyirdiniz ki, hansı yaşda ola bilər? 23 yaşda da olar. Ola bilər. Bu xəstə 2 dəfə yerli həkimlər tərəfindən əməliyyat olunubdu. 1 dəfə iynə vurulubdu. İttirsəyi diaqnozu ilə. Bizə noyabr ayından bunun müalicəsi başlayıb. Aprel ayında bizə müraciət edəndə biz ona bazal hüceyrəli xərçəng diaqnozu qoymuşduq ilkin biopsiyaya qədər və biopsiya aparmışdıq. Biopsiyanın nəticəsi yastı hüceyrəli xərçəng gəlmişdi. Bu, daha ağır bir xərçəng növüdür. Yəni, həyat üçün təhlükəli ola biləcək bir xərçəng növüdür. Biz törəməni radikal rezeksiya edib əməliyyat elədik. Nəticələr bizim, demək, bu sahədə əməkdaşlığımız Milli Onkologiya Mərkəzindəndir. Bütün müayinələrimiz histoloji bərabər aparılır və xəstələrimizə ehtiyac olduqda sonrakı şua müalicəsi, kimyəvi terapiya orada aparılır. Müştərək işləyirik bu sahədə. Məsələn, bu oğlanda, bu cavan oğlanda əməliyyatdan sonra şua müalicəsi falan oldu mu? Ehtiyac olmadı, çünki törəmə sağlam toxuma ilə aparılıb, cərrahi sərhədlər təmizdir, şiş hüceyrələri aşkar olunmadı. Xəstə sadəcə olaraq nəzarətdədir. Göz qapağı tamam bərpa olunubdur və görməsi də yüksək. İndi bir maraqlı məsələ var ki, kimsə özündə bu dediyimiz əlamətlərdən hansınsa yaşayırsa, indi belə bir şey düşünə bilər ki, yaxşı, məndə də bir itdirsəyinə oxşan bir şey var orada. Görəsən, bunun xərçəng olub olmadığını mənə necə və dəqiq olaraq necə bildirə biləcəklər? Orada hansı müayinə aparırsınız? Nə edirsiniz? Bax, xəstə gəldi. Gözündə itdirsəyinə bənzər bir şey var. Bəli. Ya, o, onun üçün o deyə bilməz ki, o xərçəng idi, o itdirsəy idi, o sızanaqdı, o nə bilim, xəliziyondu, nədirsə. Bir şey. Yəni, onu nə edirsiniz? Müayinə prosesini yerinə aydınlaşdıraq. Müayinə prosesi. Ona görə mən deyirəm ki, bu sahədə peşəkarlar işləməlidir. Çünki hər bir törəmənin öz kliniki xüsusiyyətləri var. Və həkimə müraciət etdikdə peşəkar həkim o kliniki xüsusiyyətləri ayırd eləyir biopsiya aparılana qədər. Və belə bir şübhə yarandıqda o xəstəni öncədən biopsiya eləyir, ya sitologiyaya göndər, sitoloji müayinə aparır. Və sonra olaraq onu artıq o cavabdan asılı olaraq, yəni şübhə yarandıqda ki, sitoloji müayinə aparılır, ondan sonra müalicəsi davam olunur. Onkoloji kanunlara uyğun. Necə ki, baxmayaraq ki, bu törəmə gözdə yerləşir, bunun müalicəsi qəbul olunmuş onkoloji kanunlara uyğun aparılmalıdır. Deyənim, bu bəllidir ki, onkoloji bir problemdir, istənilən onkoloji problem, kimdə buna yanaşırsınız? Mütləq qaydada. İndi bir zəngimiz var. Zəhmət olmasa, əyləşin, eşidək. Alo. Alo, salam əleyküm. Salam, hər vaxtınız xeyir. Buyurun, eşidirik biz sizi. Həkimi də salamlayıram. Təşəkkür edirik. Buyurun, salınız xeyir. Gözə görə, da gözümdə qarşınma olur. Ona görə sual verir. Buyurun, buyurun. Gözündə qarşınma var. Gözündə qarşınma var. İndi davam edir. Hə,
Hətta köyümdə həkim qarşıma olur da. Hərbətdə bu yaz vaxtı baxıdan qarşıma olur. Hərdən bir sulanır. Sadəcə əgər qaşınmadısa, ifrazat yoxdursa, qızartı var mı? Varsa. Neysə bir şey oradan axır mı? Gözünüzdən. İfrazat var mı gözünüzdə? Dəstək astı ya, eşitmədi bizi. Yəni, bütün mümkün variantları bir səsləndirəkdir. Mümkün variant ola bilər ki, sadəcə indi yaz vaxtıdır. Bilirsiniz ki, ola bilər ki, allergik mənşəli konyuktivitdir. Yerli həkimlərə, bizim Gəncə filialımıza müraciət edə bilər. Yəni, əgər davamlıdırsa, əgər həkimlərin, yerli həkimlərin müalicəsi kömək etmirsə, Gəncə filialımıza müraciət etsin, xəstə müayinədən keçsin. Görün nə var, nə yox. Bəli. Bu arada, akademik Zərifə Əliyev adına Milli Avtomologiya Mərkəzinin Gəncə filialının ünvanını da sizə xatırladaq. Təbriz küçəsi ilə Pərviz Səmədov küçəsinin kəsişməsində deyilər uşaqlar və göstərək zəhmət olmasa, ünvanı da göstərək və telefonları da görürsünüz ekranda, ekran sağ aşağı köncündə var, müraciət edə bilərsiniz və hər zaman sizi orada qarşılamağa hazırdırlar. Gözlə bağlı istənilən problemin araşdırılması burada var. Nəinki oftalmoloji, eyni zamanda da oftalmo-onkoloji, yəni gözdə olan şiş problemlərinin araşdırılması da var. Bəli. Hər bir problemlə müraciət edə bilərlər. Aydındır. İndi bir zəngimiz də var, eşitək. Alo. Alo, salam. Salam xanım, hər vaxtınız xeyir. Həkimimizi də salamlayıram. Təşəkkür edirəm. Mənim həkimə sualım var. Buyurun. Mənim hesabçı yaşım var. Demək, 2000-ci ildən məndə gözlərimdə mirvarı suyu var idi. 12-ci ilə qədər mirvarı suyu yetişməyib məndə, düz 12 il. Kvinax tökmüşəm gözünə. 12 ildən sonra mənim şəkər tutdu. 4 il şəkərlə gözlərim bütün 9%-a düşdü gözüm. Sol gözüm 9, o birisi 10. Bəs semaşqada yatası oldum, ürəyimlə əlaqədar. Mənə dedilər, operasiya dedim, yox. Sponsor var, ürəyim zarafat elədim. O vaxtdan mənim gözlərim qaldı. Sonradan mən poliklinikada bizim həkim var idi. Dərman yazırdı, mənim gözümün görməsi 40%-a çatdı. Demək, içirdim nafarzan, sonra nafarzan yox. Nəsə də adları yadımdan çıxı, 4 kilo dərman içirdim, bir də dərman tökürdüm. Sonuz var mı? Katakrom. O gözlərim yaxşı olurdu. Sonra labdan, o demək 12-ci... Səsini artırın studiyada, zəhmət olmasa. 16-cı ildə mənim gözümə pərdə gəldi may ayında. Alo. Eşirisi. 16-cı ildə gözümə pərdə gəldi bir gözümə. Demək, mən bütün günü gözü yumulu uzandım, açıqı taxdım gözümə salfetka, açmadım. Axşam açdım 9-un yarısında, gördüm ha, gözüm görür. Demək, pərdə çəkilib. Xanım. Səhər getdim həkimə. Orada mənə dərman yazdı. Dedi, get yenə travatan tök. Xanım, çox üzr istəyirəm. Çox üzr istəyirəm sizdən, çox üzr istəyirəm. Olar mı problemi daha qısa deyəsiniz? Hal-hazırda nədir problem? Hal-hazırda sizin narahat edin, əsas məsələ nədir? Mirvari suyu, eləmi? Eşir mi bizi? Mən anladım xanımın deyilini. Aydın da hər şey. Görən pərdə var biraz. Təzədən elə bir gilənin üstündə. İndi o 4-5 gündür gəlib aşağı, lab aşağı. Aydındır mı? Təşəkkür edirik. Diqqətlə dinləyin. Diqqətlə dinləyin. Çox xahiş edirik. Təşəkkür edirik. Çox sağ olun. Əlbəttə ki, burada bir qəti fikir deməkdən öncə mütləq xəstənin müayinəsi lazımdır. Çünki belə şifahi olaraq tam bizdə təsəvvür yaranmır. Amma xəstənin dediklərindən mən belə başa düşdüm ki, xəstədə şəkərlə əlaqədar gözdə dəyişikliklər var, yaşla əlaqədar mirvari suyu var. Və travatan yazıblarsa, demək ki, xəstədə göz daxili təzik də yüksək olubdur. Pərdə gəlir, bu pterigium ola bilər, amma burada baxış lazımdır. Ona görə mütləq olaraq Gəncə filialına müraciət etsin, orada xanım bir baxışdan keçsin bizim həkimlərimiz tərəfindən. Mən buradan xahiş edirəm, hər kəsdən çox sağ olun, zəni vurursunuz, soruşursunuz, maraqlanırsanızsa bir problemlə bağlı sual verirsiniz, amma bundan əvvəl aparılan bütün prosesi danışmaq üçün həkim sizlə təbii bir söhbət aparmalıdır, amma canlı efirdə bunun aparılması üçün dəqiqələr, belə deyək də, kifayət eləməyəcək onsuz da. Qısa problemi deyin,
nədən əziyyət çəkirsiniz və nəyə soruşmaq istəyirsiniz? Bax, bunu qısa olaraq deyin, çox xahiş edirik dəfələrin sizdən. Burada başqa bir xəstəlik də görürük, başqa bir problemini görürük. Burada, ya da başqa da, yoxsa bayaq işlərdəndir? Bax, dediyiniz xaləzion kimi. Xaləzion kimi uzun müddət müalicə alıb xəstə, sağalmayıbdı və artıq biz burada bu alt göz qapağının yastı hüceyrəli xərçəngidir. Biopsiya aparıldı, diagnoz təsdiqlənəndən sonra törəmə xaric olundu və yenə də qapaq tam bərpa olunubdu və xəstənin görmə funksiyası da yerindədir. O xaləzionlar hamısı xərçəngə meyilli törəmələrdir mi? Xərçəngə meyilli deyil. Xaləzionlar xərçəngə meyilli olmurlar və xaləzionun xərçəngə çevrilməsi barədə söhbət getmir. Sadəcə olaraq, klinik olaraq onlar oxşayırlar bir-birlərini. Hə, oxşayırlar. Bəli. Əslində, bu xaləzion deyil onda. Xaləzion deyil. Lakin, ola bilər ki, biraz təcrübəsiz həkim tərəfindən xaləzion kimi qiymətləndirilsin. Buna görə də bizim, məsələn, dünən bu məqsədlə Akademik Zərfi Əliyev adına Milli Oftalmologiya Mərkəzi çox sayılı konferanslar keçirdir, həm həkimləri oraya, regional həkimləri cəlb edir və dünən də bizim Gəncə filialımızda belə bir tədbir oldu. Yəni, regional, bəli, və orada biz öz təcrübəmizlə yerli həkimlərlə bölüşürük. Aydın, qısa reklama çıxaq, qısa. Doktor, o törəmələrlə bağlı görüntüləri göstərirsiniz və haqqında danışırsınız. Bir neçə dəqiqəmiz də olacaq. O qalanların da göstərək zəhmət olmazsa. Olar mı? Göstərək. Buyurun, zəhmət olmazsa. Bu ərəfədə sualı olanlar zəni vura bilərlər. Onu da vurğulayaq. 585-35-15-012 ilə. Əgər həkimlə bağlı bir müraciətiniz varsa, xüsusilə özündən görüşmək istəyirsiniz və s. Bizim qaynar xəttimiz var. 055-475-55-05. Buyurun. Görüntülərimizi görüntünü dəyişin, Raman dəyişin, digər bir göz örnəyi də var idi orada. Bax, siz bizə dediniz bayaq, problemi ancaq bəd xassəli törəmələr deyil, xoş xassəli törəmələr də törədə bilər. Bu körpə uşaqdır, bir neçə aylıq. Uşaq. Bəli, hemangioma var, göz yuvasında hemangioma var. Bizə müraciət edənə qədər xəstəyə, məsələn, digər həkimlər deyib ki, gözləmək lazımdır, keçəcəkdir. Hemangiomaların müalicəsində bir yaşa qədər olan dövr bizə çox önəmlidir. Çünki burada biz konservativ dərman müalicəsi ilə nəticə ala bilərik. Lakin müalicə olunmadıqda törəmənin ölçüləri qalxır, böyüyür, nəticədə göz alması sıxılır, çəplik, görmənin aşağı düşməsi və s. problemlər yaranır. Ona görə uşaqda bu problem bu qədər böyük bir fəsadlar yarada bilər. Ona görə də mütləq şəkildə valideynlər diqqətli olsun, göz qapağında şişkinlik, göz almasının əyilməsi, göz qapağının bağlanması, bu qırmızı hansısa törəmələr, ağladıqda böyüyən törəmələr olan gördükdə, hiss etdikdə həkimə müraciət etsin. Məsələn, belə bir uşaqda olan problem əməliyyatla mı? Bu əməliyyatla deyil. Artıq bir yaşına qədər biz bu problemi çözmüşdük. Əməliyyatsız. Əməliyyatsız. Aydındır. Digər görüntünü təqdim edəyin uşaqları zəhmət olmasa? Digər görüntü bu çox çox ciddi bir problemdir. Bunu yaxından göstərməyin, çox xahiş edirəm. Yaxından göstərməyin bunu. Çox ciddi bir problemdir. Çünki burada melanoma deyilən bir törəmə var. Bəlkə də indi onkoloqlar məni daha yaxşı başa düşər. Onkologiyada ən qorxunç törəmələrdən birisidir. Çünki insan həyatı üçün çox təhlükəlidir. Buna baxmayaraq biz bu törəməni xaric edib göz almasını qorumağa nail olmuşuq. Və bunun yayılmasına qarşısını almışsınız. Bəli. Xəstə müayinədədir, nəzarət müşahidə altındadır. Bu xəstələr ömürlük olaraq müşahidə altında olmalıdır. Hər ehtimala qarşı. Bəli. Bir şey də sizdən soruşum. Adətən belə problemləri olan insanlarda, yəni nəsildə davamlılıq məsələsini buna belə deyək, nəzər yetirmişsinizmi? Yəni, nəsildə davamlılıq olur, o da fərqli törəmələrdə. Məsələn, retinoblastoma dediyimiz çox ciddi bir törəmə var. Uşaqlarda rast gəlinir, göz daxili bir törəmədir. Əsasən, qohum nigahlarda olan uşaqlarda yaranır. Çünki o, genetik bir xəstəlikdir. Və ona görə valideynlərə müraciət edirəm. Əgər uşağınızın gözündə qarıltı, sarı işıq, əyilmə qeyd edirsinizsə, mütləq olaraq oftalmoloqa müraciət etmək lazımdır. Aydındır.
Təşəkkürümüzü bildiririk sizə. Bugün bizim qonağımız Milli Avtomologiya Mərkəzinin Gəncədə olan bir nümayəndəliyi var. Oradan təşrif buyurmuşdu. Akademik Zərifə Əliyev adına Milli Avtomologiya Mərkəzinin çox dəyərli bir mütəxəssisidir. Avtoma onkoloq, yəni belə bir peşə sahibini çox da tanımırıq, çox da eşitməmişik. Yəni avtomoloq eşitmişik, onkoloq eşitmişik, ayrı-ayrılıqda bu peşələri tanıyırıq, bilirik. Yəni nəyinə məşğullar, nəyini edirlər, nəyə yaraşırlar. Avtoma onkoloqlar təsəvvür edin ki, həm o gözü dərindən bilirlər və bilməlidirlər. Həm də onkologiyanı dərindən bilirlər və bilməlidirlər və bunları bərabər yaşanan problemlərini aradan qaldırmaq belə deyək də işin bacarığına sahibdirlər. Çox təşəkkür edirik gəldiniz. Çox şad oldum sizi tanımaq. Var olasınız. Son olaraq müraciətiniz, bir sözünüz. Son olaraq müraciətim odur ki, insanlar özünə qarşı diqqətli olsunlar, gözlərini qorusunlar, vaxtında həkimə müraciət etsinlər ki, biz də onlara kömək edə bilək. O qədər xırda bir nüans açıladı ki, təsəvvür edin ki, gözdə sizin xal olaraq, sızanaq olaraq hesab elədiyiniz, düşündüyünüz neysə bir şey xərçəng ola bilər, gözün xərçəngi. Bax belə, Milli Avtomologiya Mərkəzinin Gəncədə olan nümayəndəliyinin ünvanı Təbriz və Pərviz Səmədov küçələrinin kəsişməsidir. Əlaqə telefonlarını ekranda görürsünüz. Buyurun, müraciət edə bilərsiniz. Bütün suallarınızı verə bilərsiniz. Rangis xanımda qəbulunda ola bilərsiniz. Yəni, sizi məmniyyətlə qəbul eləməyə, qonaq eləməyə hazırdır. Sizi orada müayinə eləməyə hazırdır, müalicə eləməyə hazırdır. Eyniliklə də o mərkəzdə olan bütün mütəxəssislər. Çox sağ olun, gəldiniz. Var olasınız. Minnətdarlığımızı bildiririk. Alqışlayaq. Digər mövzumuz olacaq. Onun anonsunu izləyək.